Münasibətlərdə ən çox etdiyimiz 3 ünsiyyət səhvi. 1. Daim müdafiəyə keçmək. Bəzən biz danışmırıq, sadəcə müdafiə olunuruq. Məsələn, biri bizə nəsə deyən kimi, biz də dərhal qarşıdakı insanın hisslərini anlamadan haqlı çıxmağa çalışırıq. 2. Kiçiltmək. Məsələn, biz bəzən, əşi, niyə bu qədər böyüdürsən? Bu məsələni bu qədər böyütmə deyirik. Unutmayaq ki, bu tipli cümlələr qarşıdakı insanın duyğusunu kiçildir və buna görə də o bizdən daha da uzaqlaşır. Üçüncü və ən çox etdiyimiz isə mühakimə etmək, eyni zamanda mən və sən bəyanatlarından düzgün istifadə etməmək. Məsələn, sən onsuz da həmişə beləsən. Mən heç vaxt sənə qarşı pis olmamışam. Sən heç vaxt məni başa düşməmisən demək. Siz bu cümlələri demək əvəzinə öz hisslərinizi ifadə edin. Çünki tənqidi və ittiham xarakterli cümlələr qarşı tərəfin müdafiə mövqeyinə keçməsinə səbəb olur. Nəticə olaraq qeyd edim ki, sağlam münasibətin sirri çox sadədir. Əvvəl anlamağa çalış, sonra danış.